Dədə-baba inanclar var. Məsələn, gedirsən çıldağa, gedirsən qorxu götürməyə, belə şeylərə inanırsan? Yox. Nə cadudur, nə çıldaqdır. Bir dənə inandığım şey gözdür, əslan, başqa şey. Nəfs göz. Biraz ona inanıram mən. Göz tez-tez deyir sənə? Hə, çox tez-tez deyir. Çox. Məsələn, mənə göz deyəndə qızdırmam qalxır. Zarafat eləmirəm. Mən nəyimsə, ya yıxılıram, ya nəyimsə deyir, haramsa deyir, ya nəyimsə qırılır, belə bir şey olur mənim.